Salam, hörmətli Kanal 12 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Atlas Araşdırmalar Mərkəzinin rəhbəri, politoloq Elxan Şahinoğludur. Biz onunla Ankara'da, Türkiyədə bugünlərdə baş verən terrordan, həmçinin Azərbaycanın təhlükəsizliyi və terror təhdidi ehtimallarından danışacağıq. Hoş gəlmişsiniz Elxan bəy. Sağ olun Elxan. İlk olarak soruşum ki, Türkiyədə ardarda baş verən terrorlar kimin və hansı məqsədlə verdiyi mesajdır? Hansı ehtimallarınız var? Bilirsiniz, Türkiyə ən azı 40 ildir PKK terroru ilə mübarizə var. Amma indi Suriyada savaş başlanandan sonra və yaxın şərqdə vəziyyət gərginləşəndən sonra Türkiyə artıq bir neçə terrorçu təşkilatın bu cür fəaliyyətinə üz-üzə qalıb. Əvvəl əgər ancaq PKK idisa, indi üstünə gəlib DAEŞ terroru və Suriyadakı PKK-nın qolları. Onlar da PKK qədər Türkiyə üçün təhlükəli təşkilatlardır. PKK-nın özü də strategiyanı dəyişib. Əgər əvvəllər, keçmiş illərdə ancaq ordu və polisə qarşı xəyanətkar hücumlar həyata keçirirdisə, son Ankara'daki terror aksiyası mülki insanlara qarşı həyata keçirdi. Mülki insanları qətlə yetirdilər. Bu deməkdir ki, PKK-nın siyasəti, taktikası, strategiyası dəyişib və faktiki özünün də bəyənmədiyi IŞİD qruplaşmasının taktikasını həyata keçirir. Mülki insanları hədəf alır. Amma hesab edirəm ki, bu PKK-nın tək başına həyata keçirəcəyi bir aksiya deyil idi. Təsəvvür edin, Ankara Türkiyənin ən çox qorunan şəhəridir, paytaxtdır. Və son 5 ayda 3-cü terror hadisəsi törədilir. Demək ki, arxalarında güclü dəstək var. Bəzən müxtəlif dövlətlərin adını çəkilir. Mən heç bir dövlətin adını çəkmək istəməzdim. Yox, hansı, biraz konkretləşdirək, hansı dövlətlərin marağına xidmət edir, məsələn, Türkiyənin zəifləməsi? Bilirsiniz, Türkiyənin zəifləməsi bir çox dövlətlərin marağındadır. Bu, elə Əsəd rejiminin də marağındadır. İranda müəyyən qüvvələn və Rusiya hakimiyyətinin. Rusiya hakimiyyətinin adını tez-tez çəkirlər. Bu da səbəbsiz deyil. Niyə? Çünki fikir verin, Rusiya artıq son zamanlar, son aylar Suriyadakı həmin o silahlı kürdlər real dəstək verir. Silah yardım edir, mənəvi dəstək verir. PKK-nı artıq terrorçu təşkilat yox, inqilabçılar kimi adlandırır. Və Rusiya televiziya kanallarını siz izləyin, görəcəksiniz ki, PKK-yı necə tərif yağdırırlar Rusiyanın televiziya kanallarında. Yəni terrorçu yalnız o şəxs deyil ki, partlayıcı qurğuya düyməyə basır. Həm də o tərəfdir ki, həm onlara silahı verir, onlara mənəvi və media dəstək verir. Ona görə Türkiyə, Rusiyanın adının hallanması təsadüfü deyil. İndi bu son dəhşətli aksiyadan sonra yəqin ki, Türkiyə müvafiq addımlar atacaq. Onsuz da indiyin özündə də PKK ilə savaş davam edir. Çünki PKK Türkiyənin şərqində də belə deyə, vəziyyəti gərginləşdirməyə çalışır. Bəzi məhəllələrdə artıq partizan savaşı açıb, belə deyək. Və Türkiyə ordusu ilə savaş, Türkiyə polisi ilə savaş. Düşünürəm ki, bir müddət bu terror aqları yenə də davam edə bilər. Çünki nə qədər ki, Suriyada savaş var və nə qədər ki, PKK Suriya və İraq ərazisindən öz məqsədləri üçün istifadə edir, çox təəssüf ki, Türkiyədə belə hadisələr təkrarlana bilər. Sizcə bu cür terror aqları davam edərsə, Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan nə edəcək? Erdoğan bir müddət əslində hakimiyyətə gələndən sonra danışıqlar yoluna üstünlük verdi ki, Kürt problemi belə bir ad da qoydular, Kürt açılımı həyata keçirsin və müəyyən uğurlar da əldə olundu. Hətta həbsdə olan PKK liderinin yanına, Abdullah Öcalan'ın yanına adamlar göndərildi, danışıqlar getdi və PKK neçə dəfə bəyan etdi ki, mitinglərdə bəs silahı yerə qoyurlar, artıq siyasi müstəvidə mübarizə aparacaqlar. Amma bunlar hamısı yalan çıxdı. Niyə? 2 il öncə də belə bir açıqlama olmuşdu Diyarbəkir mitingində. Amma sən demə, PKK bu sakitlik dönəmində ki, danışıqlar gedirdi. Həmin o şəhər və məhəllələri silahla doldururmuş. Öz tərəfdarlarına xüsusi əmrlər verilmiş ki, siz müvafiq günü gözləyin, o gündə sizə əmrlər veriləcək. Və o gün yetişdi, iyulun 22-sində bir polis məntəqəsində hücum oldu, 2 polis şəhid oldu. Və ondan sonra hücum aksiyaları həyata keçirməyə çalışdılar. Bu vəziyyətdə Erdoğan artıq danışıqlara üstünlük verə bilməz. Erdoğan güc yolundan istifadə etmək məcburiyyətindədir. Yəni PKK-nı kifayət qədər neytrallaşdırmaq. Amma bu asan da məsələ deyil. Çünki PKK həm Türkiyədə var, həm Türkiyədən kənarda var. Türkiyədə 2-3 min silahlısı varsa, gizləni bilərsə müxtəlif şəhər və qəsəbələrdə. İraqda, İraqın şimalı 5 minə yaxındır. Türkiyənin generallarından biri xatirimdə də belə bir açıqlama da vermişdi ki, vaxtı ilə, yəni 15-20 ildə Türk ordusu bir 15 min PKK terrorçusunu zərərsizləşdirib.
Amma bu 15 ildə onların sayı azalmıyor. 5000 nəfər necə var eldə qalır. Çünki ölənin yerinə bir başqası gəlir. Ona görə tam bu terrorçu təşkilatı zərərsizləşdirmək yəqin ki çətin olacaq. Əsas Türkiyədə fəaliyyətini neytrallaşdırmaqdır ki, Erdoğan buna çalışır. Sizcə bir neçə il əvvəl Öcalan İmralı'da həbs edilməsə, o məsələn asılsaydı, bugün də Ankara'da terror baş verərdi mi? Bunu demək çətindir. Bəli, iki versiya üzərində müəyyən fikirlər var ki, bəlkə Türkiyə elə həbs etməzdi Abdullah Öcalanı, elə həbs zamanı o qətlə yetirilsədi, bəlkə də bu cür təlatümlər olmaz. Amma mən düşünürəm ki, Abdullah Öcalan olmadan da PKK-nı idarə edənlər var. Bu həm öz daxilindəki, özlərini komandir adlanan terrorçulardır, həm də kənardan komanda alanlardır. Yəni, Abdullah Öcalan var və ya yoxdur, həmin terrorçular dağlarda onsuz da gizləniblər və o əmirləri Abdullah Öcalan olmasa da başqalarından alırlar. Ona görə düşünürəm ki, hətta Abdullah Öcalan asılsaydı belə, bu terror yəqin ki, davam edəcəkdir. Türkiyə ilə bağlı narahatlıq pik həddədir, yəni yüksək həddədir. Sizcə Türkiyə, Suriya kimi, İraq kimi terrorun adiləşdiyi ölkələrdən birinə çevrilə bilərmi? Elə terrorçuların məqsədi odur ki, Türkiyə Suriyaya çevrilsin. Niyə məsələn Ankara'da partladılar? Bu bir Türkiyəyə mesajdır ki, biz sizin ən qorunan şəhərinizdə sizi vura bilirik. Türkiyəni Suriyaya çevirmək istəyirlər. Bunda PKK da maraqlıdır. Suriyadakı silahlı kürtlərdir və onlara dəstək verən dövlətlərdir, o cümlədən Rusiya. Çalışırlar ki, Türkiyədə gərginlik olsun, Türkiyə qarışsın daxildən, Suriya və İraqın gününə gəlib düşün. Amma Türkiyə böyük dövlətdir, 40 ildir bu terrorlə mübarizə aparır və bu terrordan da bu sınaqlardan həmişə üzü açıq çıxacaq. Düzdür, indi bu itkilər var, problemlər var, gərginlik var. Türkiyədə müəyyən qədər bəzi şəhərlərdə panikada var insanlar arasında, bu da təbiidir. Amma düşünürəm ki, terror təşkilatı və onun arxasında dayan güclər Türkiyə üzərində qələbə çala bilməzlər. Yenə təkrar edirəm, Türkiyənin bölgədə və NATO-da ən güclü ordu ilə tanınır. Ordu və polis bir yerdə bu mərhələni keçməyə çalışacaq. Və müəyyən gərginlikdən sonra düşünürəm ki, yaxın gələcəkdə ola bilsin terrorçuların müəyyən qanadına yenidən müəyyən təmaslar da olsun, danışıqlar da olsun. Çünki hər zaman yəqin ki, savaş və toqquşmalar olmayacaq. Ondan sonra müəyyən hər hansı nəticələr də əldə etmək mümkündür. Bəzi ekspertlər bildirirlər ki, Türkiyədə baş verənlər yeni yaxın şərq layihəsinin tərkib hissəsidir. Yəni, bu yeni marionet dövlətlərin yaranması üçün bir başlanğıcdır. Hədəfdə də Türkiyənin ərazi bütövlüyüdür. Bu iddialar fikirlər nə dərəcədə əsaslıdır? Onsuz da siz dediyiniz layihə neçə vaxtı gündəmdədir və onu həyata keçirməyə çalışırlar. 7-8 il bundan qabaq Suriyada sabitliyi var idi, insanlar işə gedirdi. Maaş alırdı. İndi hər şey dağılıb orada. Ölkə az qalır 3-4-5 yerə bölünüb və hər yerdə müxtəlif qruplar həmin ərazilərə hakimdirlər. Və yaxud İraqı götürün. Səddam Hüseyni biz tənqid edirdik, bəyənmirdik, amma Səddam Hüseyni vaxtında heç olmasa torpaq bütövlüyü saxlayırdı İraq və orada terrorçular da yox idi. İndi ərazi bütövlüyü də itirib, terrorçular da o bölgələrə, bir çox bölgələrə İraqda hakimdirlər. Çox təəssüf ki, Amerika Birləşmiş Ştatlarının siyasətində də, məsəl üçün, bu Ərəb Baharı deyilən bir istiqamətə dəstək verdi, demokratikləşdirməyə çalışdı bəzi ölkələri. Birinci mərhələdə bəlkə də uğur qazanıldı, həmin ölkələr diktatorlardan qurtuldu. Amma ikinci mərhələdə quruculuq işləri uğurlu alınmadı. Elə İraqın özünü götürün, IŞİD arada meydan açıb. IŞİD məhz İraqda meydan açıqdır. IŞİD-in rəhbərliyi də keçmiş İraq vətəndaşlardır. Əsəd, Səddam Hüseyn ordusunda xidmət etmiş zabitlərdir ki, sonradan IŞİD-i yaratdılar. Bu da ondan irəyə gəldi ki, Amerika İraqda Səddam Hüseyn-dən sonra sabit bir ölkə qura bilmədi. Və indi də dediyim kimi, İraq bir neçə yerə parçalanıb, bu artıq Suriyaya sirayət olunub, bu artıq Liviyaya sirayət olunub və sizin də dediyiniz kimi, bunu Türkiyədə inkişaf etdirmək istəyirlər, amma Türkiyə bu ölkələrin heç birinə bənzəmir. Türkiyədə pis, yaxşı demokratiya var, insanlar öz fikirlərini bildirə bilirlər, parlamentdə müxalifət də var, orada da müxalifət öz fikrini bildirə bilir. Ordu və polis var ki, hakimiyyətə tabidir. Düşünürəm ki, hər halda Türkiyə, Suriya, İraq və Liviyadan fərqli olaraq bu terror üzərində tam qələbə çala bilməsə də, çünki bu çox çətin məsələdir, amma hər halda nəzarəti ələ keçirə biləcək. Bəzi ekspertlər də bildirirlər ki, artıq Erdoğansız Türkiyə modeli işə düşür. Yəni, bildirilir ki, bu dönəmdə, çətin bir dönəmdə Türkiyə prezidenti daxili və xarici rəqiblərlə savaşda təklənə bilər. Sizcə komandası prezidentdən imtina edə bilərmi bu dönəmdə? Erdoğan səhvi onda oldu ki, yəni Erdoğan biraz böyük hədəflər qoydu özünün də Türkiyənin də qarşısında. Soyuq müharibə... Hansı hədəflər idi məsələn?
Məsələn, soyuq müharibə illərini götürək, o zaman iki düşərgə var idi. Sovetlər Birliyi və Amerika Birləşmiş Ştatları və dünya xəritəsində faktiki iki yerə bölünmüşdür. Türkiyə Amerikanın yanında yer almışdı və Türkiyə bölgədə baş verən bir çox hadisələrə qarışmırdı. Çünki fikirləşirdi ki, yəni Türkiyə bu proseslərə qarışmasın, ancaq öz sabitliyini qorusun. Bəlkə də bu doğru siyasət idi. Amma soyuq müharibə bitdi, SSR dağıldı, Türkiyədə 2000-ci illərdə Erdoğan hakimiyyətə gəldi, iqtisadiyyatda müəyyən uğurlar əldə olundu Türkiyədə və Erdoğan düşündü ki, daha böyük hədəflər qoya bilər, məsəl üçün, qonşuluqda baş verən proseslərə qarışa bilər. Amma indi görürük ki, bunun çətinliklərini yaşayır Türkiyə. Yəni, gərək o qədər güclü bir dövlət olasan ki, iqtisadi potensial o qədər güclü ola ki, bu proseslərə qarışa biləcəm. Dünyanın super gücü, super dövlət Amerika Birləşmiş Ştatları belə bu proseslərdən heç də həmişə baş çıxara bilmir. Onun özündə də 2001-ci də böyük terror aksiyası baş vermişdi. Bu potensialı məncə Erdoğan düzgün hesablaya bilmədi. Məsələn, indi günü bugün mən düşünürəm ki, Türkiyənin Misir və İsraillə münasibətlərini pozması doğru addım deyildi. Erdoğan vaxtilə İsraillə münasibətləri korladı Qəzzanın mühasirədə olmasına görə. Amma indi bugün Qəzzanı kim xatırlayır ki? Amma İsrail balaca, ərazidə balaca dövlət olsa da təsir imkanları böyükdür. Yəni bunu nəzərə almadı Erdoğan. Və yaxud Misiri götürün. Misirdə Mursi'nin hakimiyyətdən devrilməsi, müsülman qardaşlarının hakimiyyətdən getməsini Erdoğan tənqid etdi və indiki prezident Sisini tanımadı. Bu da doğru, yanlış siyasət idi. Çünki Misir Şimali Afrikanın Ərəb dünyasının aparıcı dövlətlərindən biridir. Yəni, indi bax, tutaq ki, Suriyanı anladıq. Suriyanı Əsədə görə münasibətlər pozulub. Rusiyanı da anladıq ki, Rusiyanın qırıcı təyyarəsi sərhədi pozmuşdu, o vurulmalı idi bütün anlarda. Amma elə dövlətlər var ki, onlarla münasibətləri gərginləşdirmək olmaz. Çünki hər bir dövlətlə, hər bir qonşu ilə münasibətlər gərgin olanda bu gərginlik istər-istəməz Türkiyənin özünə də inkişaf olunur ki, necə ki biz bugünkü hadisələri müşahidə edirik. Ankara'daki, Türkiye'deki terör, iki terör aksiyası Erdoğan'ın Azerbaycan səfər ərəfəsinə düşdü və nəticədə səfərlər təxirə salındı. Bəli. Buna cavab olaraq Azerbaycan dövlət başçısı İlham Əliyev Türkiyəyə səfər etdi. Ekspertlər, bəzi ekspertlər iddia edirlər ki, bu səfər Türkiyə düşmənlərinə cavab xarakterli bir jest olmaqla bərabər, həm də onları göz almaq demək idi. İlham Əliyevin səfəri riskli addım idi. İlham Əliyev çox doğru addım attı. Yəni siz də qeyd etdiniz. Əslində fevralın 18-də Rəcəb Tayyip Erdoğan Türkiyə Cumhurbaşkanı Azərbaycana səfər etməlidir. Türkiyə-Azərbaycan Strateji Əməkdaşlıq Şurasının toplantısı Bakıda keçirilməli idi. Bir gün əvvəl terror aksiyası baş verdi və o gələ bilmədi obyektiv səbəblərdən. Yenə də eyni məkanda, eyni terrorçu təşkilat və eyni səfər ərəfəsi oxşar bir hadisə baş verdi. Erdoğan çox çətin dilemma qarşısında qaldı. Azərbaycana gəlmək lazım idi. Amma fikirləşirdi ki, Azərbaycana gəlsə, Türkiyədə onu doğru başa düşməzlər. Çünki terror baş verib, bu vəziyyətdə xarici ölkəyə səfər düzgün anlaşılmaz. Amma gəlməmək də bir qədər onda sual yaradırdı. Onda da belə təəssürat yaranacaqdı ki, hər dəfə PKK Erdoğanın səfərini pozmaq üçün belə bir aksiya törədir və Erdoğanın səfəri baş tutmur. Bu da o demək olacaqdı ki, Erdoğan PKK-nın bu təzyiqindən geri çəkilmiş olur. Ona görə belə vəziyyətdə Erdoğan çətin vəziyyətdən İlham Əliyev qurtardı əslində. Özü Ankara'ya səfər etdi. Fikir verin, dünən məsələn səfər çərçivəsində 6 sənəd saziş imzalı. Heç o sazişlərdən danışan yoxdur bugün. Məsələn, mən səfər öncəsi daha çox vizadan danışırdım. Bu məsələni həll etməyə lazımdır. Səfərin özü bütün bu məsələləri arxa planda qoydu. Yəni səfərin özünün əhəmiyyəti ki, belə çətin vəziyyətdə İlham Əliyev Erdoğanı qurtardı və Ankara'ya getdi. Bu Türkiyə cəmiyyətində, mediasında da çox yüksək qiymətləndirdi. O çıxadı sizin sualınızın risklərlə bağlı hissəsinə. Bilirsiniz, risk ancaq Rusiya tərəfdən ola bilər. Amma Rusiyada da anlayırlar ki, Azərbaycan Türkiyə ilə strateji müttəfiqlikdən qopa bilməz. Dili bir, kökü bir, dini bir ölkəyik biz. Sizcə həmin səfər Rusiyayla razılaşdırılmışdı mı? Xeyr, xeyr. Yəni, bu cür fikirlər də var. Yox, yox, mən bu fikirlərlə razı deyiləm. Durub İlham Əliyev Ankara'ya getmək üçün Moskvaya zəng edib onların rəyini öyrənəsi deyil ki. Yəni ona qalsa Rusiya Ermənistanı silahlandırır, oradakı bazalarını modernləşdirir, 200 milyon dollar verir ki, yeni texnika alsın. Heç buna heç Azərbaycan hakimiyyəti qarışmır. Baxmayaraq ki, biz də tənqid edirik bunu. Yəni bu Rusiyanın öz daxili işidir. Ona görə Rusiya da bizim xarici siyasətə qarışa bilməz. Tənqid edə bilmələr, amma mən inanmıram ki, Azərbaycan birinci səviyyədə bu məsələni Ankara'ya səfərini tutaq ki, Moskva ilə razılaşdıra. Rusiya sadəcə görür ki, bəli, Azərbaycan-Türkiyə hərbi strateji ittifaqı güclənir, artır. Elə bu günlərdə də hərbi hava qüvvələrinin birgə təlimləri keçir. Buna cavab olaraq Rusiya Xəzərdə əzələ nümayişi bizə göstərir. Bunlar hamısı aydındır.
Amma Azərbaycan hakimiyyəti Rusiya ilə münasibətləri korlamaq istəmir. Fikir verin, Rusiya Suriyadan qüvvələrini çıxarır, Azərbaycan səması üzərindən geri qayıdırlar. Azərbaycan buna icazə verir. Və yaxud Azərbaycan Rusiyadan qaz alacağına dair yeni müqavilə imzalamağa hazırlaşır. Yəni Rusiyanı qıcıq salacaq addımlardan da çəkinmir. Amma Azərbaycan Türkiyə ilə bağlı artıq seçimini edib və bu seçimi Rusiya da əslində qəbul edib ki, Azərbaycan Türkiyə ilə hərbi strateji müttəfiqdir. Bundan Rusiya narahat ola bilməz əslində. Ümumiyyətlə, bugün ölkəmizin təhlükəsinə dair, təhlükəsi ilə bağlı hansısa xarici və daxili təhdidlər varmı? Əlbəttə ki, var. Yəni, əlbəttə indi biz görürük ki, paytaxt Bakıda, ətrafda nisbi sabitlik, nisbi sakitlik var. Amma nə vaxta qədər ki, Dağlıq Qarabağ münaqişəsi həll olunmayıb, demək olmaz ki, Azərbaycanda hər zaman sabitlik ola biləcək. Tək özümüz təhlükəsizlik çəmbəri yaradırıq deyə biz vurğulaya bilmərik ki, Azərbaycanda sabitlik hökm sürəcək. Əgər ətrafda aləm tozdumandırsa, savaş gedirsə, terror əsirsə, bundan biz özümüzü qorumalıyıq. Düşünməliyik ki, bu istiqamət bizə də gəlib çıxa bilər. Türkiyə fikir verin, Türkiyə paytaxtı yenə təkcə ən qorunan şəhərlərdən biridir. Amerika dünyanın super gücüdür, onu belə terror vurdu. Yəni, Azərbaycan üçün müəyyən təhlükələr var. Biz həssas bölgədəyik. Bir tərəfdən Ermənistan işğalçı dövlət. Və bu dövlətin Asala kimi terrorçu təşkilatla hər zaman əlaqələri var. Onlar da hər zaman hər hansı bir diversiya həyata keçirə bilərlər. Üstəgəl Suriya və Türkiyədə də terrorçuların Azərbaycanda da müəyyən maraqları var və zaman-zaman onların buradakı nümayəndələr həbs olunurlar. Və ən əsası da bizim qonşularımızda olan müəyyən qüvvələrdir ki, şimalda və canubda onlar da Azərbaycanda sabitlikdə maraqlı olmaya bilərlər. Ona görə biz həssas bölgədə olduğumuzdan biz təhlükəsizlik tədbirlərimizi artırmalıyıq. Son dövrlərdə müşahidə olunur ki, yəni Dağlıq Qarabağ problemindən söz düşmüşkən sonuncu sualı verim. Qarabağ danışıqlarından Rusiya yaxasını kənara çəkir. Bugünlərdə Rusiya prezidentinin mətbuat katibi bundan bağlı dolayısıyla açıqlama verib və məsuliyyəti qarşı tərəflərin üzərinə qoyub. Nə baş verir? Əslində olsa Rusiya heç zaman Qarabağ münaqişəsinin həlli ilə məşğul olmayıb. Dmitri Medvedev prezident olduğu dönəmdə xatırlayıram, 10 dəfə Azərbaycan və Ermənistan prezidentlərini bir araya gətirdi. Azərbaycan hakimiyyətində belə bir yanlış təsəvvür formalaşdı ki, bəlkə bu dəfə Rusiya münaqişənin həllinə ədalətli yanaşa bilər. Bəlkə də Medvedevin belə bir istəyi var idi, belə bir istəyi. Amma Rusiya tək Medvedevdən ibarət deyildi. Rusiyada hərbi sənaye kompleks və o zaman baş nazir olan Putin var idi ki, Putin gizli olaraq Ermənistanın keçmiş prezidenti Robert Koçarinlə çox müəmmalı görüşlər həyata keçirir. Bunlar aydın edir ki, Azərbaycana bir təzyiq vasitəsidir. Hətta Azərbaycan hakimiyyəti zaman-zaman Rusiyaya mesajlar da göndərir ki, gəlin bizlə iqtisadi əməkdaşlığı genişləndirin, bu sizin üçün daha sərfəlidir, nəinki Ermənistanı dəstəkləmək. Bu həqiqətən belədir, çünki Azərbaycanın imkanları Ermənistandan qat-qat çoxdur. İqtisadi ticarət əməkdaşlığından Rusiya daha çox qazanır, amma Ermənistan Rusiya üçün yükdür. Amma bu yük olmasına baxmayaraq, Rusiya Ermənistandan imtina etmir. Çünki Forpost kimi Cənubi Qafqazda yeganə tək dövlətdir ki, Rusiyanın belə deyə də vasalına çevrilib bu ölkə. Ona görə bu münasibətlərdən qopmur Ermənistan və Rusiyanın Qarabağ münaqişəsinin ədalətli həllində də bu baxımdan marağı yoxdur. Münaqişə ədalətli həll olunsa, bu Ermənistan, Azərbaycan və Türkiyə ilə münasibətlərin tədricən normallaşması deməkdir ki, bunda da Rusiya maraqlı deyil. Çünki bir gündə sual yaranacaq ki, Rusiyanın Ermənistandakı hərbi bazaları kimə qarşıdır, əgər Ermənistan Türkiyə və Azərbaycanla münasibətləri normallaşdırsa. Buna görə Rusiya münaqişənin həllində maraqlı deyil və buna görə də Dmitri Peskov, prezidentin mətbuat katibi deyir ki, getsin tərəflər özləri razılaşdırsın. Əgər elə özümüz razılaşdıracaqdıqsa, Rusiya, Fransa, Amerika bizə nəyimizə lazımdır idi həmsədən. Gəlir, onlar da özlərini buraxsınlar, biz özümüz məsələni həll edək. Amma belə deyil axı, yəni Peskovun deməyi ilə deyil. Sabah biz Qarabağ ətrafındakı rayonlara boşaltmağa başlasaq, Rusiyaya yəni, neytral qalacaq mı? Rusiya neytral, əlbəttə ki, neytral qalmayacaq. Rusiya əslində bu prosesə qarışmamalıdır. Rusiya Ermənistanın təhlükəsinə cavab dedi, Qarabağın yox. Qarabağ o, Azərbaycan ərazi kimi tanıyır sözdə. Amma biz də onu da bilirik ki, reallıqdan çıxış edərək, sabah bizim qoşunlar, heç Xankəndi demirəm, o Qarabağ ətrafındakı rayonlara boşaltmağa başlasa, Rusiya Ermənistan üzərindən Azərbaycana təzyiq etməyə başlayır. Bu təzyiq də özünü nədə göstərəcək? Və fikir verin, Azərbaycan ordusu Qarabağ ətrafında müəyyən həmlələr həyata keçirəndə Ermənistan tərəfi məhz Tovuz və Qazaxıstan istiqamətində atəşkəs pozur. Bu niyə belə edir? Ona görə ki, düşünür ki, Azərbaycan cavab atəşi açacaq və cavab atəşi də Ermənistan tərəfinə açılacağından Rusiya artıq Ermənistanı müdafiə etmək borcu var məcburiyyətindədir. Yəni, istərsiniz, Rusiya oyuncu kimi bu prosesə qarışacaq.
Əslində çox uzağa getməyə, yaxın tarix də onu göstərir ki, biz heç o vaxtda Ermənistanla savaşmırdıq ki, Ermənistan-Rusiya ittifaqı ilə savaşırdıq. Xankəndin bir neçə kilometrliyinə çatmışdıq artıq. Rusiya silah və hərbi yardım verdi. Ermənistan daha çox torpaqlarımızı işğal etdi. İkinci dəfə də bu baş vermə ehtimalı var ki, biz anlamalıyıq ki, savaş başlasa, biz yenə də Ermənistanla yox, qarşımızda Ermənistan-Rusiya ittifaqını görəcəyik. Ona görə elə savaş qərarı vermək o qədər də asan deyil. Ona görə də biz Türkiyə ilə hərbi ittifaqı gücləndirməliyik ki, Rusiya anlasın ki, onların ittifaqına qarşı, Rusiya-Ermənistan ittifaqına qarşı Azərbaycan-Türkiyə ittifaqı var. Tamam, təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm. Ətraflı və maraqlı cavablar üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız politoloq Elxan Şahinoğlu idi. Siz müzakirə etdiyimiz məsələlərə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.